can sağlığı, uzun ömür arzuluyorum. Çok sağ ol. İndi sizə icazə verin, sizə bir qaşa muğamat oxuyum. Muğamat? Oy, oy, oy. Oxu görüm, nə çoxlayacaqsan. Buna yaxın gel. Könül verməz nəşər vaxtı, arxamca bir qərib baxdı. Qarabağın qara baxdı, qalmaz belə qalmaz inyam. Ay, qalmaz belə qalmaz inyam. Başımda var sevda dəmi, ocağırda hicran qəmi. Ağlama yanıq kərəmi, Heydər baba olay yerdə. Vallah ay şahlar qələbə də olacaqdır. Qalmaz belə qalmaz dünyam.